Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Hər biriniz bilirsiniz ki, artıq Rusiya sülh məramları Qarabağdadır. Laçın dəhlizindədir, Xankəndindədir, Ağdamın hansı ki işğalda olan ərazisindədir. Bu, böyük bir dərddir. Nə qədər ağır olsa da, bu acı həqiqəti qəbul etməliyik ki, artıq Qarabağ, Xankəndi, Xocalı bizdə deyil. Bunu artıq verdilər ermənilərə. Çünki, belə deyək, başda oturan İlham Əliyev götürdü, bu sənədə qol çəkdi və özü də bilirdi ki, bu sənədə qol çəkirsə, bu Qarabağın getməyi deməkdir. Bəs sual olunur, nəyə görə onda, indi qeyri-rəsmi məlumata görə 8000 şəhid deyirlər, vermişik. Bəs nəyə görə lazım idi bu müharibə? Nəyə görə 8000 şəhid Azərbaycan verməli idi? Hə? İlham Əliyev, niyə öz evladını göndərmədin cəbhə bölgəsinə? Nazirlərin balaları cəbhə bölgəsində olmadı. Deputatların balaları cəbhə bölgəsində olmadı. Amma şəhid olan hamısı kasıbın balalarıdır. Sən vicdansızsan, sən namussuzsan. İndi Leyla Əliyeva qayıda bilər rahat Azərbaycana. Hansı ki, Putin onu girov saxlamışdı Moskvada. Və sən də o sənədə imza attın. Sən Azərbaycan xalqının belini qırdın o sənədə imza atmaqla. Bunu hələ ki dərk etməyənlər var. Hələ ki yuxudan oyanmayanlar var. Hansı ki günləri Bakıda əl açıb oynayırlar. Hələ dərk eləmirlər ki nə baş verib. İlham Əliyev Qarabağı Ruslara verdi. Bunu bilin. Və bizə Allah Taala elə bədnam qonşuları nəsib eləyib ki, Farsdır, Rusdur, Ermənidir. Bunlar Türkün düşmənidir. Bunlar həmişə bizi tarix boyu yox eləməyə çalışıblar. Amma biz bir millət kimi həmişə dar vaxtda birləşməyi bacarmışıq. Bu müharibədə də çox müxalif insanlar birləşdi. Kimsə sənə ali başkomandan dedi. Kimsə sənə nə bilim, çıxardıb ürəyini vermək istədi. Kimsə sənə ömürlük artıq prezident görürdü. İlham Əliyev, həqiqətən də sən sübut elədin ki, atan kimi sən də satqınsan. Bəli, bunu artıq hamı bilsin. İlham Əliyev Qarabağ verdi Rusla Erməniyə. Orada, yəni Xankəndində, nə qədər ki İlham Əliyev hakimiyyətdədir, heç vaxt Azərbaycan bayrağı dalğalanmayacaq. Laçın dəhlizini rəsmən ermənilərə verib. Rəsmən həmən o bəyanatda açın, oxuyun. Görün ki, Laçın dəhlizinə kim nəzarət edəcək? Bundan artıq vətənə xəyanət olarmı? Bir dırnaq arası, ölkə başçısı öz evladını, arvadının yubqasının altında gizlədirsə, ondan ali başkomandan olar? Ya da İlham Əliyev hərbi xidmət görmədən, hərbi xidmət çəkmədən necə gəldi bu ali başkomandan oldu? O nə bilir vətən nədir? O nə bilir evlad nədir, əskər nədir, vətənə sevgi nədir? Çünki bu insan həmişə atasının kölgəsinin altında yaşayıb və atasının törətdiyi cinayətləri bilib və atasından dərs götürüb. Və o gözəl bilirdi ki, bu müharibə hara kimi gedəcək və
O nöqtədən sonra o neyləyəcək? Biz barbar bağırırdıq, nə badə İlham Əliyev, sülh məramlıların gətirilməsinə sən o sənədə qol çəkəsən ha. Çünki burada həm erməni tərəfi qol çəkməli idi, həm Azərbaycan tərəfi. Eşitmədiniz. Qulaq ardısına vurdunuz. Əyib yoxdur, siz vurun qulaq ardısına. İlham Əliyevin sonuna çox az qalıb. Çünki Putin istədiyini aldı. Putin 28 ildə Azərbaycana girmək istəyirlər. Ruslar girə bilmirdilər. Bu məqamı gözləyirdilər. Və nəhayət girdilər. Və bizə yalnız Türk ordusu və Pakistan ordusu yardım edə bilər. Bu çətin vəziyyətdən çıxmaq üçün. Çünki Azərbaycanı həqiqətən də çox faciəli günlər gözləyir. Bunu kimsə, necə deyim, gözünün qabağına gətirməyə bilər. Amma unutmayın ki, 366-cı alay Xocalı faciəsini törədib və ermənilərlə birlikdə həm də ki, Şuşanı işğal eləmişdi ruslar və vermişdilər ermənilərə. Həmən o alay hal-hazırda Qarabağdadır və yeni qətliamlar, yeni provokasiyalar, yeni qətillər Azərbaycan xalqını gözləyir. Buna heç kimin şübhəsi olmasın. Mən öz vətənimi sevirəm, mən öz xalqımı sevirəm və ona görə də bu çıxışı eləməyə məcburam. Bəlkə xalqın içində bu videoya baxanına 5 nəfəri ayıla və bu mənə bəsdir. Və açıq gözlə baxa ki, həqiqətən də İlham Əliyev Qarabağı satdı. Qarabağı prognozda verdi Putinə. Əgər bu günləri Qarabağı satan, sabah heç kimin şübhəsi olmasın ki, Bakını da satacaq. Gözünüzü yuxudan açıb oyanacaqsınız ki, 20 yanvarda necə ruslar gəldi tanklarla insanlarımızı əzdilər, keçdilər, şəhid elədilər və gözünüzü açıb bir gün görəcəksiniz ki, rusun tankları, əskərləri Bakını işğal edib və Azərbaycan bütövlüklə işğal olunub və rusun tərkibinə keçib. Çünki İlham Əliyev xaindir. İlham Əliyev vicdansızdır. Onun üçün heç nə dəyəri yoxdur. Nə ailə onun üçün dəyərlidir, nə vətən onun üçün dəyərlidir. İnsan ancaq hakimiyyət xəstəsidir. İnsan ancaq hakimiyyət manyakıdır. Bəli, bunlar öyrəşiblər kral kimi yaşamağa. İlham Əliyev kraldır. Bəli, bilirsiniz ki, kral nə deməkdir? İlham Əliyevin sonuna bundan sonra daha çox az qaldı. Və inanın Allaha ki, bu İlham Əliyevə baha başa gələcək. Hələ ki, Azərbaycan xalqı toy bayram içindədir. Elə bilirlər ki, udublar. Ancaq ki, ən böyük məğlubiyyəti bizə İlham Əliyev yaşatdı. Qarabağı erməninlə, Rusa verməklə qalib ordunu geri çəkib Xocavənddən, Xan kəndidən geri çəkdi və Putinə verdi həmən əraziləri. Allah sizə rəhmət eləsin, əziz şəhidlərimiz. Yaralı əskərlərimizə isə Allahdan şəfa diləyirəm. Paylaşın bu videonu. Paylaşın ki, digər azərbaycanlılar da xəbər tutsun bu videodan və İlham Əliyevin törətdiyi cinayətlərdən. Təşəkkür edirəm sizə. Minnətdaram Hüseyin TV kanalına abunə olun və reallıqları siz də eşidin, bilin və paylaşın. Təşəkkürlər.